Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün mən Masadır qəsəbəsində, Masadır girişinə yaxın bir ərazidə belə bir gözəl bir 2 mərtəbəli evimizlə mən tanış edirəm. Xatırladım ki, evimiz 4 otaqdan ibarətdir. Bu gördüyünüz birinci mərtəbə manat betondur və istipoluna təzyiqli mərtəbə arasında manat betondur. Evimizin bax belə bir gözəl bir qonaq otağı var. Tam mülkiyyətli, evin və torpağın tam mülkiyyət sənədləri qaydasındadır. Yəni polda bir qram əsmir yoxdur. Niyə görə? Çünki manat betondur. Pəncərəsi birbaşa yola baxır. Onu da xatırladım. Mərkəzi yolun məsafəsi 100-150 metr məsafədə yerləşir. Aboylar hamısı moş aboylardır. Belə bir gözəl bir evimizin qonaq otağı var. TV və elektrik xəttləri çəkilib. Qapıları hamısı bağlı qapılardır, yəni 3 xonçaq qapılardır. Və burada evimizin giriş hissəsidir. İkinci mərtəbəmizin qalxan plekandır. İlən dəvrədə evimiz həyətyanı sahəsindən mən tanışdırdım. Birinci mərtəbənin elektrik arızları burada mövcuddur. Burada girəndə sizə yox, bax buradan paltar asmaq üçün qarda bir ada bilərsiniz. Buraya isə evimizin birinci mərtəbəyə aid olan sanitariya qovşağıdır. Onu da göstərdim sizə. Belə bir sanitariya qovşağı mövcuddur burada. İşıqları da yanır. Bu işıqları yandırın. Və buraya isə evimizin mətbəxidir. Mətbəx də birbaşa öz həyətinə baxır pəncərəsi. Spotlar, lüstrlər qoyulub hazır vəziyyətlərdə. Buranın yeri istop oldu və kollektor sistemi bax burada sol tərəfdən mövcuddur hörmətli kanal izləyicilərimiz. Burada mətbəxlə bir yer olduqda, yəni stol da qoyub burada lazım mahar edə bilərsiniz. Sos xətti, kanat xətti, qaz xətti hamısı çəkilib hazır vəziyyətdədir. Pəncərələr qoşur şenə və şəbəkə pəncərədir. Buraya isə kondisioner üçün əlavə elektrik xətti buraxılıb burada. İndi isə mən sizi ikinci mərtəbəsindən tanış edəcəm. İnşallah evi olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. İkinci mərtəbədə bax belə bir gözəl bir şəbəkə pəncərəsi var, işıqlandırmasıdır. Burada da yenə də əlavə işıqlar var burada. İkinci mərtəbədə 1, 2, 3 dənə yataq otağımızdır. Bax belə bir gözəl bir yataq otağı da hörmətli kanal izləyicilərimiz. Onu da göstərdim sizə. Mərtəbəsi yəni xatırladım manat betondur. Kombi sistemi çəkilib. Pəncərəsi birbaşa öz həyətinə baxır. Yəni əsas özelliklərdən biri odur ki, pəncərənin qarşısını kəsən bir maneə yoxdur və ondan sonra pəncərəsinə hər hansı bir müdaxilə yoxdur. Belə bir gözəl bir taxtın arxasında açıqlar da mövcuddur burada. Və buraya isə ikinci yataq otağıdır. Bax belə bir gözəl bir, burada da açıqlar qoyulub, kansi xətti qoyulub, üstündə kimi qoyulub, spotlar hamısı TV elektrik xəttləri çəkilir. Pəncərəsi birbaşa yola baxır, yəni gördüyümüz kimi qarşısını kəsən bir maneə yoxdur. Qoşadaşlı inşa olunub, 1-2 manat betondur. Burada isə sol tərəfində isə hörmətli kanal izləyicilərimiz sanitariya qovşağı və burası duş kabindir. Onu da göstərdim. Buranın yeri istip olmaq təsis olunub. Belə bir gözəl bir duş kabinası da var. Bütün sistem çəkilib burada hazır vəziyyətdədir. Buranın yeri istip oldu və sonuncu yataq otağı ilə mən tanış edim. Uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Və burada da xatırladım ki, pəncərəsinin qarşısını kəsən bir maneə yoxdur. Buradan da görə bilərsiniz ki, bax. Zərrə qədər də pəncərəsinin qarşısını kəsən bir maneə yoxdur. Aboylar da hamısı çox zövqlü, aboylar bahalı aboylardır. Yəni ucuzdur burada bir material işlənməyib. İndi isə evimizin fasad görünüşünə mən sizi tanış edim. Bir də xatırladım, evimiz bazar stor, tam stor və bəyəndiyimi yanına çox yaxın bir ərazi yerləşir. 525 nömrəli marşrut xəttinə çox yaxın bir yerləşir. Kombi sistemimiz bax burada mövcuddur. Üstünün qazı işıq hamısı burada çəkilib, kanat xəttinə kimi çəkilib. Padvalına girişdir. Oradan padvalına. Buradan görə bilərsiniz ki, bax, birinci mərtəbədə manat betondur və fundamentdə bax buradan göz qabağındadır və mühafizədən boşalaşdır iş olunur. Rahatsızla tərtibə boşa daxil olur. Mərkəzi konsentrasiyona kimi qoyulub. Evimizin fasad görünüşü bax bu cürlə gözəl bir fasad görünüşündədir. Əlavə məlumat üçün zəhmət bilərsiniz. Kanalımıza abunə olmayı, video bəyənməyi unutmayın ki, yeni saçlaşmayı və birinci növbədə siz tanış ola biləsiniz. Burada artıq 2 dənə evimiz satışda qalıb. 4 dənə evdə artıq ikisi satılıb. 2 dənəsi evimiz hal-hazırda satışda qalıb. Əlavə məlumat üçün zəhmət bilərsiniz. Kanalımıza abunə olmayı, video bəyənməyi unutmayın ki, yeni saçlaşan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.